Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Sizlərə Xırdalanda Bakı Sumqayıt sürət qatarında Xırdalan stansiyasının yanı Kristal Abşeron 2 yaşayış kompleksində yeni tikili 15 mərtəbəli binanın 6-cı mərtəbəsində ümumi sahəsi 62 kvadrat metrdən ibarət qanuni 3 otaqlı, kubçalı, heç bir kredit borcu olmayan bir mənzil çəkib təqdim edirik. Mənzil orta bir mənzildir, küncə düşmür. Mənzildə yaşayış olmayıb, dəyərli izləyicilər. Və mənzilin sizə təqdim edirik qonaq otağı zalının döşəməsi. Belə bir gözəl bambuq parketdir. Çox səliqəli bir mənzildir. Əla bir təkliflərdən biridir bu ərazidə. Və mənzilin dəhlizindən təqdimat aparırıq. Görürsünüz, bütün otaqların hamısı dəhlizdən faydalanır və otaqların hamısında müstəqil olaraq pəncərə vardır. Mənzilin giriş qapısıdır, keyfiyyətli bir giriş qapısı var. Sol tərəfdə mənzildə təqdim etdiyi qonaq otağı zal və soldan sağa təqdim edirik. Bu hissədə mənzildə mətbəxdir. Keyfiyyətli mətbəx mebeli, qazı, aspiratoru vardır. İsti sistemi kombidir, kombi radiator bateryaları vardır. Eyvana keçid mətbəxdəndir. Eyvanda kombi aparatı var, qaz sayğacı var. Bina tam yaşayışlıdır. Qazı, suyu, işığı, iki sürətli lifti, yeraltı, yerüstü avtodayanacaqları vardır. Və mənzili sizə təqdim edirik. Bu hissədə yataq otağıdır. Qanuni proyektlə olan bir otaqdır və mənzildə çox səliqəli, həqiqətən döşəməyə də baxsaz, gəlib görsəz, çox səliqəli bir mənzildir. Mənzilin sizə sanitar qovşağını da təqdim edək. Bura mənzilin sanitar qovşağıdır, ümumi sanitar qovşaqdır. Bütün aksesuarlarla təchiz olunmuşdur. Əla təkliflərdən biridir, qiyməti açıq arasında elan edəcəm. Mənzildə yaşayış yoxdur və haçar bizdədir. Günü istənilən vaxtda ciddi real alıcıya evi təqdim edirik. Əgər sizin də Xırdalan şəhərində hər hansı adlı əmlakınız varsa, mənzil satıcısınızsa, mənzil almaq istəyirsinizsə, bizə müraciət edin. Bizi YouTube, Instagram, TikTokdan izləməyə davam edin. Bu günə bu qədər, çox sağ olun.